Salam aziz izleyiciler, salam aziz dostlar, salam İsmail müəllim, hoş gördük. Siz məni görürsünüz ekranda? Bəli, bəli, mən sizi görürəm, mən sizi salamlayıram. Salam olsun bizim hörmətli tamaşaçılarımıza. Buyurun. Sizi təqdim eləməyə ehtiyac duyulmasa da, amma biz veriliş xətrinə deməliyik ki, mümkün müsahibim Rusiya Prezidenti yanından Milli Məsələlər üzrə Şuranın üzvü və Rusiya Çalış Diasporasının Prezidenti İsmail Şabanovdur. İsmail müəllim, bir neçə sualımız olacaq sizə. Xahiş edirəm, mümkünsə bir saat müddətində, indi bizim vaxtımız nə qədər bizə necə deyərlər, eləyə bilsək, bu suallara cavab verin. Yəni, ən əvvəl sizə demək istəyirdim ki, son zamanlar elə bil ki, çox başınız qarışıqdır. Mən artıq 3 gündür sizə zəng edirəm və müsahibə üçün vaxt təyin eləmək bizim üçün biraz problemləşir. Sizin başınız üzül qarışıqdır, bu məsələ barədə nə deyə bilərsiniz? Nəyə görə bərk qarışıqsınız? Bəli, Zabit Bəli, mən görürdüm sizin zənglərinizi. Bəli, mən özüm də çox darıxmışdım siz üçün, istəyirdim ki, arada bir söhbət eləyək, dərləşək. Amma gördüyünüz kimi, məclislər çox idi, işlərimiz çox idi. Yəni, belə bir gün yox idi ki, biz gedib məclislərdə iştirak etməyək. Yəni, məlumdur ki, artıq bu günləri bizim tanış təşkilatı artıq yəni xalq içində, dövlət içində çox tanınmış bir təşkilatdır. Yəni bütün yəni həm dövlətin, həm ictimai təşkilatlarda keçirilən məclislər hamısı bütün təşkilatçılar çox istəyirlər ki, biz tanış xalqın adından gedib o məclislərdə iştirak edək, fikrimizi deyək. Çünki hamısı bilir ki, bizim verdiyimiz məsləhətlər, bizim verdiyimiz yəni bizim göstərdiyimiz yollar həmişə düzgün olub, həmişə özlərini göstəriblər. Biz həmişə süpərvar məqsədlə çıxış eləmişik. Ona görə getməməkdə olmur, çünki heç kəsin qəlbini biz sındırmaq istəmirik. Hamısı bizim qarışlarımızdır, cancərlərimizdir. Və ona görə biz gedib iştirak edirik, fikrimizi deyirik, tövsələrimizi deyirik. Bu günlərdə bilirsən də, yəni Rusiya dövləti artıq yeni bir yol seçib, o yolda yəni bizlərin ehtiyacı var, məsləhətlərin ehtiyacı var. Biz də əlimizdən gələni əsirgəmirik və dövlətimizin, Rusiya dövlətinin möhkəmlənməsi, düz Rusiya dövlətində milli dostluğun, yəni xalqların dostluğunun yaxınlaşmasında gedən bu yolda bütün yəni fürsətimizdən istifadə edirik və məsləhətlərimizi də veririk. Belə də inşallah bu gün gördünüz vaxt tapdıq. Yəni bizim müsahibəmiz den yedinin yarası, yəni bərabərlik, Rusiya xalqların birliyi bir gündə təsadüf olundu və bu da ki, bir xoş haldır. Yəni bayramınız mübarək olsun. Hamınızı bu bayramla təbrik edirəm. Bəli, yəni inşallah daha da xoş günlər görəsiniz. Buyurun Zabit Bəli. Biz bəlkə də 10 ildən biraz çoxdur Rusiya mətbuatında analitik məqalalarla çıxış eləmişik. Və bütün verdiyimiz analizlər öz əksini tapdı. Əlbəttə ki, bəzi qüvvələr tapıldı bizim verdiyimiz analizləri depedalilovat elədilər. Amma vəziyyət elə bir hala gəlib çıxıb ki, indi hətta o insanlar vaxtı ilə bizim o verdiyimiz analizləri depedalilovat edirlər, indi onlar bizim dediklərimizi deyirlər. Bu barədə istərdim sizin fikrinizi bilim, öyrənim. Yox, belədir. Əlbəttə ki, bizi həqiqəti sevmirlər. Bu belədir. Həqiqət həmişə acı olur. Amma biz yəni, öz missiyamızı yerinə yetirmişik. Biz çalışmamışıq. Kim üçün yaxşı olaq və ya kim üçün pis olaq.
Biz öz misyamızı aparmışız. Yani bizim misya, bizim üstümüze düşen gücü biz onu yerine getirmişiz. Ve bir şey hakikat budur. Böyle olacağı, böyle olacağı, yani dünyanın gelişatı bununla bağlıdır. Ama bize olan aponentler ise bizim fikrimizle razı olmurdu. Çünkü onlar hayatı başka türlü görürler. Mesela onlar hakikati pulda görürler. Kimin pulu çoktur ve kimin azdır. Yani bize karşı aponent olan kuvvetler hesap ediyor ki eğer Zabil'in pulu çoktursa demeli o haklıdır. Yok, Zabil'in pulu azdırsa demeli o haksızdır. Bu çok bir güzel, bu dehşetli bir şey, felsefadır bu. Veyahut bugünleri diller ki artık açık diller. Hakikat güçlendi. Kim? Kimin gücü çoktu demeli o hakikat, o düzü değil. Yok, kimin gücü yoktu demeli o hakikati demir. Ahı bu neki insanlığa ziddir. Bu hatta bizim dinimize ziddir, şeriatımıza ziddir. Biz Allah'ın dediğini demeli, hakikati demeli. Hiç vakit kimse hakkını dinlemeli. Ve hoşbaktlıktan, bu çok büyük hoşbakt bir halk. Biz hemşe mezlumun yanında olmuşuz. Biz hemşe hakkın yanında olmuşuz. Ve zulümkarların saf amellerini demiş onlara. Ve diğeri de buradan hiç vakit çekinmemiş ve çekinmem olmaz. Ve bu günlerde görürsün ki son dövrün hadiseleri de gösterir ki biz haklı olmuşuz. Ve hala bundan sonra bizim dediklerimiz hala bundan sonra öz eksin kapacak. Buyurun. Ve bir mesele daha var. O mesele de Hamas'ın siz tarafından desteklenmesi oldu. Maraqlı olan hal budur ki Azerbaycan'da olan bütün dini teşkilatlar ve ümumiyyətlə əlaqədar organlar belə deyək ki, Fələstin İsrail qarşı durmasında bu müharibədə hələ heç nə deməmiş, siz çıxdınız, bəyanıya verdiniz və sizin bəyanatınız Fələstin xalqının yanında olmağınızı bəyan etməsi və onun dəstəklənməsi və bəzi problemləri açıq aydın analiz etməyiniz çoxusunun xoşuna gəldi. Sözün əsl mənasında çoxusunun xoşuna gəldi və bu barədə biz də sizə minnətdarıq ki, vaxtında çıxdınız, bizim xalqımızın başını uca elədiniz və bu barədə bəyanat verdiniz. İstərdim ki, o bəyanatı verəndən sonra sizə qarşı olunan bəzi negativ hallar haqqında da əgər olubsa belə hallar, öz fikrinizi söyləyəsiniz, bizimlə paylaşasınız. Buyurun. Bəli, çox sağ olun, Zabil Bolib. Bu çox mühüm bir sualdır. Çox sağ olun ki, bu sualı verdiniz. Əlbəttə, bu bayanatı verməkdən qabaq biz düşünmüşük. Yəni, bu düşünülmüş bir bayanatdır. Mən deyərdim ki, bu talış xalqının həyatında çox mühüm bir seçim edir. Çox mühüm bir seçim edir. Bəli, bu bayanatdan sonra mənə çoxlu təsirlər də olub, söhüş yazanlar da olub, əlal-xüsus Azərbaycandan. Çünki özü birisi də Azərbaycan günləri, büyükü Azərbaycan İsrail dövlətinin bir vilayətidir. Hesab edin. Bu belədir. Odur mən bunu hamısı fikirləşərək və bu tarixi addımı attıq biz. Və dedik ki, biz Fələstin xalqının yanındayıq. Biz haqqın yanındayıq. Biz İmam Zamanın yanındayıq. Biz Allah'ın dediğini deyirik. Bu bizim talış halkının vizitli karçasıdır. Bizi tanımak isteyen, talış halkını tanımak isteyen bak budur biz. Hak, adalet, imamzama ve Allah. Biz bunları deyirik. Ve biz hiç vakit kimlerinse ne gücünden ne pulundan korkmamışız. Bizim korktuğumuz abi Allah'ın böylüğüdür. Allah. Allah'tandır. Bizim benim korktuğum, bizim korktuğumuz Allah eləməsi bizden səhv bırakmaqdır. Ki Allah eləməsi bizden attığımız bir adım Allah'ın hoşuna gelmeyecek. O benim korkum budur. Yadında saxla. Bizim kefenimiz həmşi üstümüzdədir. Tək Allah-u Teala bizi
hak yolda, düzgün yolda, Allah yolunda şehitli nesil nesil. Biz hiç vakit bundan korkmamışım. Ve ben fəxr edirəm. Eyni zaman dediğim size bütün talış halkı bununla fəxr etmelidir. Ki bu tarixi bir zamanda, yani ben size deyirəm niye tarixi zaman deyirəm? Yani bu döyüş 7 oktyabr döyüşü Fələstində. Bu tarixi bir döyüşdür. Bu döyüş mü 7 oktyabr dünyanı değişti. Ben deyirəm yani başa düşen adamlar için deyirəm. Bunu düşmanlar yaxşı başa düşür. O da düşmanlar hamısı susur. Bilirlər ki bu 7 oktyabr döyüşünün hala nəticələri olacak. Bunlar bunu yaxşı bilir. Biz 7 oktyabrda bu tarix günü elan etdik ki ya İmam Zaman biz sənin yanındayız. Şüştün mü? Veyahut ya Allah'ın dediği biz deyirik. Biz Fələstin xalqının, azad Fələstin xalqının öz dövlətçiliği üçün, öz haqqı üçün, öz hüququ üçün mübarizə aparan Fələstin xalqının azadlığı uğrunda qan tökən xalqın yanındayız biz. Biz hamımız bundan necə deyirlər, fəxr duyuruq. Və inşallah yenə də həmişə həmin cürə, həmin adımları biz atarız. Nəyin başına olursa olsun. Bir məsələ barəsində deyirəm, əlbəttə ki, bu söhbətlərə biz yenə qaydarıq. Bildiyiniz kimi, sosial şəbəkələrdə bəzi adamlar əlbəttə Talışa qarşı, İrana qarşı düşmənçilik mövqeyi sərgiləyənlər Gilan vilayətinin Gilan Ostanlının Əsalim mahalında orada Talışlar yaşayırlar. Biz bir video paylaşıblar ki, demək orada otlaq yeri deyil. İnsanlar orada özləri üçün elə bilə ləm düzəldiblər. Onların öz evləri, zadı var hər yerdə, başqa yerdə. Burada da onların mallarının otlaq yeridir. Heç bir sənədləri də yoxdur. Bu arada heç bir sənədləri yoxdur. Sadəcə olaraq otlaq yeridir. Hökumət gəlib bunlara deyib ki, buranı təmizləmək lazımdır. Burada biz yaşayış üçün massivlər salırıq. İran 40 il bundan əvvəl, əgər 30 milyon isə, indi artıq 95 milyondur, insanlar artır. Bunlar isə, nəsə burada narazılıq ediblər, sonra hükumət məcbur olub, bura buldozer salıb və o evlərdən orada 32 dənə ev, 32 dənə təsərrüfat, qeyri-qanunudda, onlar, yəni heç bir sənədləri yoxdur. 4 dənə evi, ev demək olmaz, yəni bu ləmit, ağacdan düzəlmiş bir ləmit, buldozer təmizləyib. Öncəki bildiyiniz kimi orada onlar dadgah deyirlər, yəni Daxili İşlər Nazirliyi. Onların polisləri oradadır və heç bir insanlara heç bir təsir göstərmirlər. Sadəcə, yəni burada daha o Tovuzda olduğu kimi insanları döymədilər, nə bilmək eləmədilər. Və onu da mən əlavə eləmək istəyərdim ki, bu məsələlərdə bu Gilan Gilan Ostanlının demək bütün təbii, yəni meşə, zolaqları, təbii sərvətlər üzrə isə əsas orada vəzirlik ki var ki, əsas orada vəzifədə olan şəxs ki var ki, o Rəzəvi adlı talışdır, masaldandır. Yəni bu işlərin başında o durur. O deyir ki, qardaşlar, bura dövlətdir, bizim hökumətdir, biz burada gələk, qayda qanunla işləyək. Baxın, belə olmaz, siz gəlib bu hərəniz bir dənə yerdə bir dənə taxtadan ev qurmuşsunuz, insanlar yaşamalıdır, artım var, obisi var. Və bunu, indi mən nəyə görə bunu belə deyirəm və bu məsələni bilirəm. Mən bilirəm ki, bu məsələni siz məndən çox yaxşı bilirsiniz. Bunu artıq bəzi adamlar fars şovinizmi kimi, İran şovinizmi kimi hər yerdə tirazlayırlar, paylaşırlar. Bunu bizim bəzi axmaq talışlarımız da istər o taylı, istər bu taylı.
bu işte ahat halına çevirdiler, paylaşırlar ki ya bizi öldürürler. Aslında ise vaziyet ben dediğim kimi değil. Devletti bura. Ve istedim ki bu arada da bizim tamaşaçılara, bizim tavuşlara bazı meselelere bu arada aydınlığa getirirsiniz ki insanlar çok daha narahatlılar. Buyurun. Çok sağ olun. Sağ olun. Ben bu meseleyle yakın tanışam. Ben orada olmuşum kabak. Özüm görmüşüm o evleri, bu dağmaları görmüşüm. Ve özüm devletten hayş eləmişim ki siz Allah bu dağmaları yığıştırın buradan. Bunların aparı, bunları yiyəsinə orada normal evler verin. Ve böyle olmaz. Bu ne daha bu? Sen kapını açırsan kapıdan maşallah Allah saklasın. Yani çok aileli, çok uşaqlı ailelerdir. Ne çoklu? Onu ben ona İran devleti yardıma gelir. Orada bir zavod dikti. Tahta. Tahtadan ev diker zavod. Yani kaşak evler Avrupa'daki Almanya kimi evler diker ki. Ve gelin orada yaşayın. Yani böyle de bu zir eləmiyin. Yani harası gelsin. Harada istir. Sen kabak bizde vardı. Haradaki bir tane çaman görür. Bir tane payas koyuldu oradaki bu benimdir. Ne halde? Olmaz. Bu devlet kanun, kayda kanun salır. Yani o abla orada hiç sesi kopmadan aslında o adamlar kimden ki alır? Bunların nezdinde neçə otaklı evler verir. Savremenya, Almanya'daki kimi, yani Avrupa'daki kimi. Bu elbette bir sen o adamlar mene ile gelir, ben haberim var. Bu adamlar ipa yatan, sapa yatan adamlar döyür oradaki. Mene ile gelir ki onların başı harası bağlıdır. Demek istemiyorum burada. Onların başı harası bağlıdır. Bak onları kimlerse mesela provokasiya çekirler. Yani İran'ın adını karalama için, ay tavuşları için aslında sizde böyle şey yoktu. İran'da tavuşlar için bütün şerait yaratılıp tavuşların İran'da nece diyorlar azaddı, dilleri de azaddı, dini de azaddı. Her cüre imkanlar yaratılıp yani mesela bu hak sözün doğrusu ama bunu hiç komentar edemek istemiyordum. Siz söz dediniz. Her şey yaxşıdır, her şey qaydasındadır. Sadəcə onlar 2-3 nəfər adam var, onları qırağdan provokasiya çəkiblər. O da ki, bu gün sabah sakit olacaq. Onlar şey yaxşı olacaq. Əlbəttə ki, mən yenə deyirəm, mən özüm də bu ilə çox maraqlanmışam. Sadəcə olaraq, məni incidən bir məsələ odur ki, bilirsən, bəzi pan-türkistlər, əlbəttə ki, İranın dağılmasını istəyir. Onlar ya Turan qururlar. Mənim üçün maraqlı olan bilsən nədir? Yaxşı, bu talışlar nə qurmaq istəyir? Bunların dövləti var da, bunlar. Bunlar nə qurmaq istəyir? Çox gözəl sualdır. Gözəl sualdır. Belə də, nə bilim valla. Pes komentariyəm, Zabil, pes komentariyəm. Bax, bədbəxtçilik buradadır. Bədbəxtçilik buradadır. Özü də, mənim üçün bir iki dənə səs göndəriblər. Orada deyir ki, İran tarixi boyu Azərbaycan, tanışlar deyir, tanışlar, tarixi boyu Azərbaycanı əzib, Azərbaycanı belə edib. Mən başım çıxmır, Azərbaycan ya da dünya tarixində belə bir dövlət olur ki. Heç dedim axı, bayaqları o adamların başı ilə başıya bağlıdır da. Bayaqları onu demək istəyir. Bu cür. Başa düşdüm. Bu sözün davamı Azərbaycan kəşfiyyatına, Azərbaycan dövlət təhlükəsiz xidmətinə dair olan bəzi telegram kanallar, bəzi resurslar, hansı ki Rusiyada fəaliyyət göstərirlər, rus dilli resurslar, onlar son zamanlar şaya yayırlar ki, İsmail Şabanovu, Zabil Məhərrəmovu və ümumiyyətlə başqa bu talış fəalları ki var ki, onları verəcəklər Azərbaycana. Mən istərdim ki, bu arada sizin fikrinizi öyrənim. Hasan verirlər inşallah. Narahat olmayın, öz ayağımızla gedərik. Qarışmasınlar deyirəm. Əvvəldə, Zabir, ben senin doğrusu mənə bunu deyəndə gülürəm. Sən nəyə görə? Çünki bunların bu dedikləri bu zəncinin arzularına oxşayır. Bu, Məlik Məmməd nağlıdır. Onların arzularıdır. Yəni, bizə çox belə ucuz. Mən inanmırdım ki, onların səviyyəsi bu qədər aşağıdır. Həqiqətən inanmırdım. Sən demə, bunlar həqiqətən
Səlviyəzin aşağıdırlar bu adam, bu mənim hakimiyyəti deyilər. Mən sözün doğrusu, mən sen ne var mənim, hətta zəng edib, ben sözün doğrusu buna şeyləməmişəm, danışmamışam, ama istəyirəm burada bir neçə kəlmə söz deyim bu haqda. Sən Azərbaycan hakimiyyəti burnu girməyən yerə başını soxur. Mən tam məsuliyyətlə bunu girəm. Bunu biz bilirik. Və eyni zamanda bunu burada da bilirlər. Rusiyada yaxşı bilirlər bunu. Və dünyada da bunu bilirlər. Ha. Dünyada da bilirlər. Yəni, o qədər ki, bunlar belə hərəkətlər edir, axır bunlar son zamanlar yavaş-yavaş qırmızı xətti keçirlər. Provokasiyalarla, cürbəcür axmaq hərəkətlərlə, özlərini apara bilmirlər. Öz buş-buş, sən o buş-buğaz, buş-buğaz sözləri ilə, hərəkətləri ilə özlərini apara bilmirlər. Və bunların bu cür hərəkətləri, Zabil, Rusiyada yəni böyük bir narazılığa gəlib çıxıb artıq. Çıxıb. Rusiyanın daxilində artıq ictimaiyyət partlamağa qalıb. Və Rusiyada Azərbaycan diasporasına olsun, Azərbaycan dövlətinə qarşı olsun, böyük narazılıqlar formalaşıb artıq. Bunu dövlət bilir. Rusiya dövləti bunu bilir. Hələlik dövlət istəyir ki, yəni o qazanın, o parın buraxırlar, ha. Par buraxırlar, qazanın. Yəni qazan partlamasın deyə ağzını qaldırırlar, parın buraxırlar. Hələlik Rusiya dövləti o parı buraxır. Məsəl üçün, Sankt Peterburqdakı son hadisə. O par idi. Mən məsləhət bilərdim dostlarımıza, tanışlarımıza. Bunlardan layiqli nəticə çıxarın. Ağza gələni boş-boş sözləri ağzına çıxartmayın. Sankt Peterburqdan nəticə çıxarın. Ərz edirəm ki, sizə ki, bu axırıncı hadisə deyil. Dalda əla olacaq. Özü apara bilin. Dediyi sözü bilin. Nə deyirsiniz? Falan kəsini apararsan. Bax, gəlin apar, hala baxma apara bilirsiniz. Yaxşı olar ki, dediyim kimi, Sankt Peterburqdakı son hadisədən nəticə çıxarasınız. Mən bundan artıq demərəm. Kimin idi? Ağlı var, başa düşər. Kimin ağlı yoxdur, heç başa düşməz. Buyurun. Orada bildiğiniz kimi Peterburg'da, Nijni Novgorod'da, Samara'da bu cür zaman uşaqlar Azərbaycan mafiyası adıyla zaman uşaqlar. Yani bu bir nəfər deyil, iki nəfər deyil. Bunlar belə müteşəkkil formada bu cür Ruslara qarşı nifrətlə. Yani döyürlər bunları, sonra döyəndən sonra da bu video çarxları paylaşırlar Telegram kanallarda. Bundan sonra milli zəmində bir qarşı duruma yaradırlar. Və son zamanlarda artıq Moskva vilayətində Kutilkova adlı bir qəsəbədə də orada da bu videolar yayılıb. Ola bilsin başqa yerlərdə var, indi görünən tərəf budur. Çoxdur, çoxdur, belə şeylər çoxdur. Bu məsələlər bilirsən, bu məsələlər bu nəyi göstərir? Bu nəyin göstəricisidir? Axı bu uşaqlar göydən düşmürlər. Bunlar evdə tərbiyə alıblar. Bunlar ataları var, anaları var. Nəyə görə bunlar Rus millətini bu cür görməyə gözləri yoxdur? Rus dövlətini, Rusiya dövlətini, hansı ki bütün onun istər tibbi, istər başqa bütün o insana lazım olan ki sahalar ki var ki oradan istifadə edirlər. Azərbaycanda adi bir dənə həkimə gedirsən o orada gələk pulun olmasa sənə üçün qəbul edilməz. Burada hər şey çox ortaya inandı, gedirsən. Axı bu dövlət özü özündə yaxşı dövlətdir. Heç olmasa bu dövlətin bu cür insana qayğı göstərdiyi naminə heç olmasa bunlar özlərini adıqla taparsınlar. Bunlar nəyə görə bu Rusiyanın bu
dağıtmak fikrindedirler. Yani bunlar neseye, neyse nail olacaklar. Nail olacaklar sizce. Neyse dedim ama bunların arzuları zencinin arzularına okşuyor. Narahat olma. Bu nağıldı. Bu bütün bunların arzularıdır ve bunların hamısı bunların böylerinin bıraktığı səhvlerdi. İndi bu uşaqlar burada uşağı geri tərbiyə etsən, başa salasan, bu uşaqları sen o kadar Rusya halkına karşı tek Rusya yok ha. Azerbaycan'da hamısı bütün halklar təhlil olunur. Talış, Ləzgi, Rus, Ermeni, indi düşürler Fransız, tabii kim. Yani Yevri'den başka bütün halklar, bir de Türklerden başka bütün halklar Azerbaycan'da düşman sayılır. Bu ölkənin, resmi ölkənin öz siyasasıdır. Bunlar özü getirir buna çıxarır. Ben arz edirəm ki, bu yani yaxşı haldır. Bunun yani pis akıbəti ola bilər. Ben gəlirim, sən kimsə gəlib Rusiyanın dağlı siyasasını, siz karşılaşırsınız. Belə şey olur. Əlbəttə ki, bunlara bu imkan heç vaxt verilməyəcək. Ama mənim isə bir sualım var Zabil Bey. Yani sənə sualım var ki, de görüm, sənə indiyə qədər gözün üstünde kaşın var diyen olur mu? Belki kalkma dayan burada olur mu? Yok elbette. Sen, demek ki Peygamber ve Ali Peygamber'in gülcavanlı bir salavat. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Bundan sonra da hiç bak olmayacak. Hiç inandırım seni. Bunlar hamısı Melik Muhammed nağıllarıdır. Ve diyeyim ki size bunlar, sen bu açığa iniş hak diyorlar usta. Allahsızlıktan deyirlər bunları. Ama bu günleri Zabil'in, İsmail Şabanov'un Rusya'da hürmeti daha da artır, özünü görürsünüz. Belə bir məclis yoktur, belə bir nazirliği yoktur Rusya'da. Belə bir təşkilat yoktur ki, məclis bura bizi oraya davet eləməsin və biz orada aksakalım etməyək. Sən gördün də, de kasmanatlar bizi davet elədin, gördün ki. Gördün ki, de Valentina Nikolayevna onun yübileyini biz keçirdi, iştirak elədi o. Birinci ORT kanalının ilk diktoru. Özde hardan Pravitristini Hraniyemiz ona da. Özü gördün de. Yani bütün bunlar hamısı bize karşı, bütün bu söhbet bize karşı kıskançlıktı. Göz götürmemeliydi. O da özünü koru, əsablarını koru. İnşallah her şey yaxşıdır. Ve bizim qalibiyyətimiz, bizim qələbəmiz uzaq değil Zahir Bey. İnşallah bizim qələbəmiz yaxındır. Ve həmin qələbə günü biz birbirimizi Allah'ın köməyini təbrik edərik. İstərdim ki bir sual da verim size. Buyur. Ve sonra da inşallah çalışaram axırıcı sualı verəcəm. Bu da sizcə bu Fələstin-İzrail qarşı durmasının axırıcı nöqtəsi necə olacaq? Sizcə bir konfliktolog kimi, bir analitik kimi? Bu artık məlumdur. Yani bu günleri artık məlumdur. İndi bu dəqiqe Amerika hiss edir ki, bu İsrail uduzdu. Yani bir abırçılıqdır da. İsrail'in uduzması Amerika'nın uduzmağı da regionda. Günleri Blinken, Amerika'nın dövlət katibi, yaxın şəhərdə bir bayanat verdi. Dedi, siz İsrail faktorundan istifadə edib konfliktdən. Bizim maraqlarımızı vurmayın, yalvar. Yani bu vəziyyət artıq bu günləri Fələstinin, yani İslam inqilabının qalibəti ilə qurtarır Allah'ın köməyi ilə və qurtaracaq. Deyəsə, Amerikanlar istəyir ki, fırsatı istifadə edəsin, həməli Netanyahu'nu aradan çıxarsınlar. Netanyahu'nu aradan çıxarsınlar, onu işdən çıxarsınlar, həməli müvəqqətə sülh əldə etsinlər. Amma bu müvəqqəti sülh elə müvəqqəti olacaq. Yani Fələstin dövləti, müstəqil Fələstin dövlətinin yaranması günbəgün reallaşır. Bunu mən sizə deyirəm. Salamatçı olsun. İkinci əsas məsələ odur ki, hani bundan sonra İsrail başqa-başqa dövlətlərin işlərinə qarışmağı məsələsi bitdi. İsrail diyar gedirdi, orada burada axsaqqalı elirdi, kırşalı elirdi. Gördün onu öz kırışasını necə vurdular. Bu məsələ də bitti. Dardı getdi. Bu. Sözüm bu qədər. Bəs
İsrail'in Azerbaycan'ı Boğaz Darm kimi İran'a karşı istifade etmeye planı hala durur yoksa? O çok güzel bir mesele ya, çok güzel. Silah getirip koymuşlar orada İran'ı vurma için. Ahırda gördüler ki vaziyet pişti, hemen silahları ele yüklerler gönderdiler. Falastin'e, İsrail için gönderdiler onu. Onları yakşı gün gözlemiz. Ben sana bir söz diyeyim. İran çok prinsipyal bir devletti ya. Hiç kes inanmırdı ki yani İran bu kadar kalabalık değilse. İran ne ki kalabalık değildi? İran artık yani bugünleri süper güce çevrilip İran'a karşı kim ne elip İran hamısı bilir. Vah, bütün hak hesaplar olacak. Bunu ben size diyeyim, yanında sakla. Baş, Gözüm bu. insan onu bilir ki elbette ki İran bunu Azerbaycan Şia halkına yaldırdı geldi. Yani Azerbaycan'a karşı ekspansiye edemedi. Yani bir gün pis hareket edemedi. Mecbur oldu. Yani onun klişesi olan Belediye'de İsrail'in başına olmazın oyun getirdi. Ama mesele burasındadır ki, axı indiki halda İsrail mazlum Fələstin xalqını Azərbaycan nefti ilə əzir, məhvidir. Yəni onun təyyarələri, onun tankları Azərbaycan nefti ilə işləyir. Və bu məsələlər nə tər olacaq? Bunu bütün dünya bilir. Bunun axırı olacaq yoxsa yox? Yoxsa Azərbaycan elə axıracaq bu nefti verəcək İsrailə? Bunun en yakışı cevabını Türkiye parlamentinde bir deputat dedi. Bunu dedi de dedi ki Ay Erdoğan, Azerbaycan nefti gelir Türkiye'den gelir İsrail'e. İsrail'in Palestin balları kırırlar. Bunu dedi dedi ki hatta dedi ki Azerbaycan'a Ukrayna'ya pualar göndersen ama Palestin'e ise dua göndersin, dualar göndersen. Bunlar malumdur. Bunlar artık büyüleri hatta Afrika'da geçse olur ki yani Filistin'e karşı olan devletler hangisidir? Bunlar Azerbaycan'ıdır. Elbette ki bu Azerbaycan halkı değil. Bu bir grup hakimiyetti bugünleri. Azerbaycan halkını öz elinde girov saklayıp. Bunlar Azerbaycan halkının başına olmayan musibetleri getirir. Bugünleri Azerbaycan'ın məsum olanları, yani gayretli olanları, hamısı türbelerdendir. Musibetler çekir, onların balaları zulüm çekir. Bunlar faktör. Yani bugünleri Azerbaycan halkı, yani öz Azerbaycan'da içeride olan halk, yani Filistin halkı için bir musibet çekir. Hiç, çok da böyle farkı değil. Düzdür, Bakı'da bir grup adamlar özleri için her şartı yaradır, ama halklar eziyet çekir. Yani sen özü bilirsen, yani bizim Talış halkı ne musibetleri çekir. Yani bugünleri ele bir şerait kurulup ki bizde halk Talış'tan özü çekimgedir. Bugünleri Moskva'ya gelirler, Moskva'ya. Diyor ki evimi satırım, Azerbaycan'daki evimi satırım. Pulu getirir veririm ki tek ki ben şu Rusya vatandaşlığı vereyim bana. Yani yaxşı dövlətdən insan kaçar mı? Yani halk bu seviyeye düşür. Onun yani siz benden yaxşı bilirsiniz. Talış halkına sizin tövsiyeniz, bununla da bugünkü söhbətimizi bitirəyik. Talış halkına benim her kadar tövsiyem var. Tövsiyem odur ki, ay benim aziz halkım. Kardeş kardeş, veyahut kardeş bacı, hamısı yaxşıdır. Elbette sevmek lazımdır. Ama her bir millet öz geleceğini düşünmelidir. Her halkın öz geleceği olmalıdır. Ve her şahsin öz geleceği var. Düşünün öz balalarınızın geleceğini, halkınızın geleceğini. Bugünkü görürsünüz vaziyetinizin dünyada. Yani vaziyet belədir ki, bütün xalqlar öz gələcəyi haqqında düşünür. Gəlin siz bu oyunlarda qurbanlar olmayın. Öz gələcəyimizi düşünək. Gələcək, yani elə ki, Talış xalqı öz vətənində, öz evində, öz obasında insan kimi yaşaya bilə, öz dilini saxlaya, öz dinini saxlaya bilə və inkişaf edə. Bunun üçün gəlin çalışaq. Yəni bir olaq. Talış xalqı bir olmalıdır, bir qüvvə olmalıdır.
eğer kuvve olmasa seni hemşi toptalayacaklar. Senin hiç vakit hiç kes hesaplaşmayacak. Bunun için bir nömrəli gayret lazımdır, milli gayret. Eğer milli gayretimiz olsa, biz bütün bu talepleri yerine getirerek. Yok, eğer bu gayret bizde olmasa, biz peyin olup giderek ve öz halkımız, ne göz halkımız, öz ailemiz için bir hiçbir bir dayak olabilmerek. Sözüm bu kadar, ben size büyük, nece diyorlar, ümidler, büyük, nece diyorlar, Talış halkına büyük galabalar elde etmeyi arzularım. İnşallah Allah Teala yolumuzu açsın. Ama Talış halkına hoşbaktlık, sülh ve eminamallık arzularım. Ve cami bütün halkları aynı zamanda bizim halkların içindir. Çok sağ olun ve ben tanışışlara katılmak istiyorum ki bugünkü müsahibim, hamımızın güzel tanıdığı Rusya Prezidenti yanında Milli Məsləhət ve Şura'nın üzvü ve Rusya Talış Diasporası'nın Prezidenti kardeşimiz İsmail Sabanov idi. Çok sağ olun ki vaxt tapıb bizim sorularımıza cevap verdiniz. Allah'a emanet. Çok sağ ol Zabir Bulu. Allah saklasın. Shonimon, hay mironimon.